Azərbaycan ordusunun rəşadətli qələbə soraqları bizi bir çox şeylərə həvəsləndirir. Biz bu günlərdə tamam fərqli bir Azərbaycanda yaşayırıq, tamam fərqli bir vətəndaşa çevrilmişik. Siyasətçilərimizin də açıq deyək bir siması dəyişib, bütün ölkə Azərbaycan dəyişib. Həqiqətən yenilənən bir Azərbaycan gördük. Bir neçə günün içində olmadı bu, bir anın içində oldu. Ölkə başçısının xalqa müraciəti ilə Azərbaycan xalqı dəyişdi. Çünki bütün peşəsi. Bəli, bunu istəyirdi və ona görə də bugün bir çox məsələlərdə Azərbaycan xalqının istək və arzularını gerçəkləşdirən ölkə başçısı bu məsələləri çox dərindən və gözəl bilir. Və bugün söylədiyi fikir, sabah söylədiyi fikrin məntiqi davamıdır. O, bütün bunların ardıcılığını düşünür və biz onun nəticəsini görürük. Hər gün rəşadətli ordumuzun qələbə xəbərləri, hər kənd bir qaladır. Hər kəndin ətrafında illərlə ermənilər, erməni təcavüzkarları, qalalar düzəldiblər, hasarlar, müxtəlif qorunma, mühafizə, hər şey düzəldiblər. Üstəlik də təbii səddir. Amma hər kəndə aldıqca biz böyük qələbəni yaşamalıyıq. Çünki doğrudan da onlar qarış-qarış qaytarırıq biz. Və bu, Azərbaycan tarixi torpaqlarının bərpasıdır. Bakının çox maraqlı yerlərinin birində bir qələbə meydanı var. Qələbə dairəsi də deyirik. Orada vaxtilə kinoteatr da var. Neçə illərdir mən oradan keçəndə o sözün nə qədər yanlı, bizim üçün yanlış olduğunu düşünürdüm. Yox idi qələbəmiz. 9 may qələbə bayramı ilə Amma bağlıydı. O günə çox az qalıbdı və Azərbaycan qələbəsi olacaq və çox güman ki, elə qələbə meydanında Azərbaycan qələbəsinin abidəsi də olacaq. Qələbəli günləri bir yerdə yaşayaq.